olsunlar. Sənədlərin heç nə əsatmasınlar. Boğazın yaxşı sağlasın oxuyanlar. Boğaz yaxşı saxlamağın qaydalarından danışmaq. Hə, qaydaları odur ki, biraz o şey, başqa şey var, ona yaxın getməyə gərək. İçkidir, siqaretdir. Siqaretdir, içkidir. Hə. Özünə baxa da. Hə. Özünə baxsın, canının sağlığına çıxın. Canın sağlığı, bəli. Elə bu qədər? Yox, hələ qalır. Aha, necəsi? Özünə məsus şirinlətçələr var. Qalır, yox, qalır iyi deyilər. Mənim başım çıxmadı, bunlar niyə nərat oldu? Ölüyə də var rəhmət, diriyə də. Əsas odur ki, sağlığında rəhmət qazanasan, yox? Bəli, bəli. Allah ömür versin, neynəyək? Gözəl bir ifa sərgiləyirsiniz. Biz də gənclər olaraq qulaq asırıq. Bəli, bəli. Dostlar, bir alqış düşür. Yəqin ki, siz cavanlar üçün də hamı səsi küyə eşitdi, gəldi, yığışdı, maraqlıdır, yox? Qulaq asın indi, görün, qocaların gücü nədən ibarətdir. Mən sarıyan güllərə səsləyən, hər kanılda bir təravət fəsləyən, Sarıyan güllərə səsləyən Hər kanılda bir təravət fəsləyən Təbəssümlü çiçəklərə bağlıyam Elə bağlı ürəklərə bağlıyam Aydan arı diləklərə bağlıyam Elə bağlı ürəklərə bağlıyam Həmişə yerdə olasınız Yaşadan bax, həmin eşqdir. Vatan aşqı Cümələsin sən aldım Adamdan bu Adamdan bu yaşqa inandım Aydam arı diləklərə bağlıyam Elə bağlı ürəklərə bağlıyam Təbəssümlü çiçəklərə bağlıyam Elə bağlı ürəklərə Xoşun əllər yolundan, xoş əməllər, xoş xəyallar yolundan Alın tərim, axsın əllər yolundan, xoş əməllər, xoş xəyallar yolundan Təbəssümlü çiçəklərə bağlıyam, elə bağlı ürəklərə bağlıyam Aydanları diləklərə bağlıyam, elə bağlı ürəklərə bağlıyam Bir seyirgahdan, muğamaqdan zaten olacaq mı? Maşallah. Bu kalan bulsan sana kadar sen yıllar.
can aman, can hatırladıram 71 yaş, 79 yaş ve 85 yaş. Həqiqətən qocanı qoca görmə. Düzdür, indi yorulublar deyə dedilər tez oturaq. Əsas odur ki, valla o musiqi ziyafəti həmişə deyirəm mən buna. Bu musiqi ziyafətini həm bizə, həm bizi izləyənlərə, həm bura toplaşanlara ki verdiniz. Allah sizə can sağlığı versin, var olun. İllər sonra Cəlilabada yenə də gələndə sizi belə şux, şən, şağraq görmək istəyirəm. Dəyərli ağsaqqallarımız. Oldu mu? Sağ olun, sağ olun. Musiqiyə görə təkrar təşəkkür edirəm. Mənlik bir sözünüz, qulluğunuz, tapşırığınız. Sağ olun, sağ olun. Canın sağlığını istəyirik. Mən də həmçinin sizlərin canınızın sağlığını istəyirəm. Əziz Göytəpə sakinləri, bir sözünüz, qulluğunuz var. Sağ olun. Özünüzdən müğayət olun, tez siz gələrik. Var olun, toplaşdınız bu
bir daha bölgelerimizde yaşayan insanların istiqanlığını gösteren bir amildir ki, bir səs eşidən kimi maşallah bu kadar insan yığışdı etrafımıza. Cəm oldu, sizin için de maraqlı oldu, mənim için de maraqlı oldu. Di salamat kalın, özünüzdən müğayyət olun, ne vaxtsa yolum düşer, yenə də gələrəm. Allah'a emanet olun. Sağ olun.